Salam, hər vaxtınız xeyir. Bu günləri 12 iyul 2026-cı il tarixində birinci qrupların ikinci şans imtahanının qəbulunun suallarına baxırıq işləməyə. Kimya fənnindən başlayırıq və 61-ci sualda başlayırıq. Deyir, hansı birləşmənin quruluş halqasında benzol nüvəsi yoxdur? Benzol nüvəsi hər biriniz bilirsiniz ki, benzol nüvəsi bir dəqiqə rüşxən qoyun dəyişim. Aha. Belə işarə olunur. Benzol nüvəsinin işarəsi belədir. Sonra birincidə polistrol. Polistrol fenil radikalından vinil radikalının birləşməsindən əmələ gəlir. CH, CH2 təkrar. Polistrolun quruluşu belədir. Fenil radikalı və vinil radikalının birləşməsindən əmələ gəlir. Sonra ikincidə yazıbdır ki, polibutadien. Butadienin polimerləşməsindən butadiende 4 karbon var. Polibutadiende CH2 CH2 polibutadiyenin quruluşu. Lafsan lifi, lafsan etilen glikolla tereftal turşusunun polimerləşməsindən əmələ gəlib. Tereftal turşusunun formulunu birinci yazırıq ki, CO, bir də CH2. Quruluşları belə olmalıdır. Lafsan etilen glikolla tereftal turşusunun polimerləşməsindən əmələ gəlib. Aha, belə yazılır. Quruluşları da. Bir də ki, polipropilen. Polipropilenin quruluşu ən asandıdır. CH3CHN. Benzol tərkibində benzol nüvəsi olanlar 1 ilə 3-də benzol nüvəsi var, 2 ilə 4-də benzol nüvəsi yoxdur. Məndən benzol nüvəsi olmayanları istəyir. 2 və 4. Birinci sualın doğru cavabı D bəndi. Hansı maddənin kükürt və vulkanlaşmasından rezin alınır? Hər biriniz bilirsiniz ki, kauçukların kükürt və vulkanlaşmasından rezin alınır. Kauçuklara aid izopren kauçuku var burada. Əgər kükürdü artıq miqdarda götürəriksə isə ebonit alınır. Bu 61 və 62-ci suallar çox sadə suallar olubdur. 63-cü sualda hansı ifadə alkenlər üçün doğru deyil? Alkenlər su ilə reaksiyasından spirt alınır. Alkenlərin indi quruluşunu yazırıq ki, CH2. Ən sadə quruluşunu yazırıq. CH2 plus H2O. Etilen su ilə reaksiyaya daxil olan zaman əgər 1 mol reaksiyaya daxil su 1 mol götürülərsə etil spirti, əgər su çox götürülərsə isə etilen glikol alınır. 2 mol su götürülərsə isə etilen glikol alınır. Birinci ifadə doğrudur. HCl reaksiyaya daxil olmur. Niyə reaksiyaya daxil olmasın? Markovnikov qaydasını keçmişdik ki, alkenlər Markovnikov qaydası ilə HClorla su ilə birləşə bilir. HClor yazmalıyam. Bu zaman yazırıq ki, hidrogeni çox olana hidrogen birləşir. CH, bir də CH3. Hidrogen çox olana hidrogen birləşir. Az olana isə xlor birləşir. Bax, HClorla reaksiyaya daxil olmur. B variantı səhvdir. Sonra molekulunda pi rabitə var. Doğrusu görürsünüz ki, molekullarında pi rabitə var. 2 qat rabitə. Biri sigmadır, biri pi.
polimerləşir. Alkenlər polimerləşər, polikondensləşə bilər. Bir də ki, alkenlərin tam yanması zamanı karbon qazı su alınır. Bütün üzüm maddələr yandıqda karbohidrogenlər yananda karbon qazı və su alınır. 63-cü sualda Y variantı doğru variantdır. Suallar çox asan suallardır. Yenə deyirəm. Sonra bu suallardan 30'a 30 yazmaq olardı. Çünki hər dərs istifadə etdiyim sualları gəlib qəbula salıblar. 64-cü sualdan başlayırıq. S ilə SO2 kükürt, bir də ki kükürt dioksid. Kükürt və kükürt dioksid. Kükürdün xassələri, kükürt dioksidin xassələri 2-də, kükürdün xassələri 1-də, kükürt dioksidin xassəsi 2-də, 3-də isə ortaq cəhəti göstərilibdir. Birincidə yazıq natrium OH ilə reaksiyaya daxil olur. Natrium OH plus S yazırıq. Natrium OH plus S. Bu zaman natrium OH kükürtlə reaksiyaya daxil olan zaman natrium sulfit, natrium natrium KSO3, sulfit, sonra da H2O, natrium KSO3, su, natrium OH və SO2 ilə reaksiyaya daxil olarsa, natrium KSO3 və su alınır. Natrium KSO3 və su alınır. Bu reaksiyaları yenə mən qeyd etmişdim. Görürsünüz ki, burada hər ikisi kükürtlə reaksiyaya daxil olur. Orta bax dairələr çəkdik. Demək ki, biri ortaya yazırıq. Sonra suda həll olur. Bilirsiniz ki, SO2 suda həll olur. Sulfit it turşusu əmələ gətirir. Amma kükürt suda həll olmur. Kükürt isə tallolla disyanda CS2-də həll olur. Karbon disulfitdə həll olur. Sonra üçüncü adi şəraitdə bərk haldadır. Demək ki, ikinci xassəni suda həll olur SO2-yə yazmışıq. Sonra bərk haldadır. Kükürt bərk haldadır. SO2 isə qaz halındadır. O2 ilə reaksiyaya daxil olur. Həm S, həm də SO2 oksigenlə reaksiyaya daxil olur. S plus O2 alınır SO2. SO2 plus O2 alınır SO3. 3, 2, 1, 4. Birincinin altına 3. İkincinin altına 2. Üçüncünün altına 1, 4. Doğru cavab Y variantı. 65-ci sual. Çox qəşəng sualdır. Deyir 1 mol orta fosfat turşusundan 1 mol H3PO4 ilə X mol natrium OH reaksiyaya daxil olub. Bu zaman normal duz və su, X mol su alınıbdır. Hər biriniz bilirsiniz ki, hidrogen normal duzun alınması üçün normal duzda H bərabərdir OH olmalıdır. Görürsünüz ki, 1 mol H3PO4 demək ki, hidrogen atomunun sayı 3'dür. Hidroksidin sayı da 3 olmalıdır ki, 1 mol H3PO4 ilə yazırıq 1 mol H3PO4 plus 3 mol natrium OH. Bu zaman alınır natrium 3PO4 plus 3 mol H2O. X bərabərdir 3. X'i 3 tapdıq. Sonra Y-də 1 mol sulfat turşusundan Y mol natrium OH. 1 mol HCSO4 plus Y mol natrium OH. Natrium hidroksid. Bu zaman 1 mol turş tuz alınır. 1 turş tuz plus Y mol H2O. Y H2O. Turş tuzun alınması üçün H böyükdür OH olmalıdır ki, turş tuz alınsın.
1 mol hidrogen sayı 2'dir. Onda natrium OH sayı 1 olmalıdır ki bu zaman turş duzu alınsın. H2SO4 plus 1 mol natrium OH. Turş duzda natrium HSO4 plus 1 mol H2. Y'imizi de 1 tapdıq. Y bərabərdir 1. Sonra Z-ə baxırıq ki, 1 mol HPO3 ilə 1 mol HPO3 plus Z mol natrium OH. Bu zaman alınıbdır ki, 1 mol normal duz və Z mol su H2. Bu zaman görürsünüz ki, normal duz alınması üçün bayaq yenə demişəm ki, normal duzda H bərabərdir OH olmalıdır. 1 mol hidrogendirsə, Z-imiz də 1 mol olmalıdır ki, bərabər olsun. Normal HPO3 plus natrium OH. Bu zaman alınır natrium PO3 plus H2. 1 mol H2. Z də bərabərdir 1. X, Y, Z cəmini istəyir. 3, 1, 1 cəmi 5 mol. B bəndi. 66-cı sualda natrium nitratın parçalanması və argentium nitratın parçalanması reaksiyaları verilibdir. Bax, bu sualı 7-ci sinifdə oksigen alınması reaksiyalarını əzbərlətməndə uşaqlara dəfələrlə demişəm. Natrium nitrat, kalium nitrat parçalananda natrium NO2 plus O2, kalium nitrat parçalananda yenə kalium nitratda kalium NO2 plus O2. Kaliumun yazılmaq səbəbi var. Sonra argentium nitratı yazırıq. Argentium NO3. Argentium pasiv metaldır. Argentium NO2 O2. İndi deyir ki, burada olan maddə argentium oksit deyil. Bir çıxdı. Oksigen hər ikisindən alınıb, oksigen götürdük. Burada natrium NO2 yazılmalıdır. Natrium NO2 yazılmalıdır. Argentium natrium 2 yox, natrium NO2 alınır. Demək ki, doğru cavab 2, 3, 4'dür. B bəndi. 66-cı sual. 66-cı sual istilik effekti ilə bağlı sualdır. Çox qəşəng və sadə sualdır. Deyir ki, 2 mol SH2 parçalanır, 2 mol asetilenlə 5 mol oksigenlə reaksiyaya daxil olur. Bu zaman 4 mol karbon qazı, 2 mol su alınır və 2600 kilojol istilik ayrılıb. Deyir ki, burada görürsünüz ki, SH asetilenin kütləsini 26 veribdir. 2 mol asetilen parçalananda, 2 vur 26 parçalananda, 2 mol yananda, 2 mol asetilen yananda 2600 kilojol istilik ayrılır. Sonra bəs 13 qram yananda nə qədər ayrılır? 13'ə də A'dır. A bərabərdir 2600'ü 13'ə vurub 52'yə böləndə, yəni 2600'ü 4 dəfə azaltsaq 650 eləyir. A-nı 650 tapırıq. Yazırıq ki, 52 qramdan yenə 2600 kilojoldursa, B qramdan da 1300 kilojol. İkinci tənliyi yazırıq. Buradan da B bərabərdir 2 dəfə azaldırıq 26. A bölək B nisbətini istəyir. 650 böldürsən 26'ya. Bu da 25. Doğru cavab C bəndi. Tənliyini də burada yazdım hər birini. Sonra
HCO5 üzərinə su gəlibdir. HCOH plus CH5OH alınıbdır. Deyir ki, reaksiyanın CH5OH-ın alınması, yəni alınması istiqamətində necə yönəltmək olar? Yəni sağa necə yönəltmək olar? Sağa yönəltmək üçün başlanğıc maddələrdən əlavə etməliyik. Başlanğıc maddə HCO-CH5 əlavə etməklə, bir də su əlavə etməklə 1-3-ü götürürük. HCOH əlavə etsək, reaksiya sola doğru gedər, yəni başlanğıc maddəyə doğru gedər. Amma bizdə CH5OH-ın son reaksiya məhsuluna doğru getməyini istəyir. Əgər HCOH çıxartmaqla yazsaydı, onu götürə bilərdik. Başlanğıc maddə əlavə edəndə reaksiya sağa, son maddə əlavə edəndə reaksiya sola gedir. 69-cu sual. 69-cu sual məsələ kimi görünür. Amma 69-cu sual həqiqətən çox asan bir sualdır. Deyir, tərkibində kütləcə 25% sink olan sink və mis qarışığını xlorid turşusu ilə tam reaksiyası zamanı 0,4 mol H2 ayrılmışsa, sinklə mis qarışığı var, koprumla zını qarışığı. Mis xlorid turşusu ilə reaksiyaya getmir. Sink isə reaksiyaya gedən zaman sink xlor 2 plus H2. 65 qram sink reaksiyaya daxil olan zaman 1 mol alınıbdır. X qram reaksiyaya daxil olanda 0,4 mol. Buradan X bərabərdir 65'i 0,4'e vuranda 5 dəfə 4 20. 26. 26 qram sink 26 qram sink var qarışığın tərkibində. Deyir 25% sinkdir. 26 qramımız 25%-dirsə, demək ki, ümumi 100% idi. 25% sinkdirsə, 75% misdir. Y-də bərabərdir 78. Doğru cavab D bəndi, 69-da D. Birinci, mis reaksiyaya daxil olmur deyə yazdım. 65 qram reaksiyaya daxil olan zaman 1 mol alınıbdır. X qram reaksiyaya daxil olanda 0,4 mol H2 alınıb. Ona görə 0,4. Buradan X'i 26 tapdım. 26 qram sinkimiz 25%-dirsə, başlanğıcda verdiyi kütləcə 25%-in sinkdir. Misimiz 75%-də misdir. Misimiz nə qədərdir? 78 qram. Neçə qram mis olmuşdur? 78 qram. D bənd 69. 70. Neytrallaşma reaksiyasını müəyyən edin. Əsasla turşu arasında olan reaksiyalar neytrallaşma reaksiyasıdır. 2 mol kalium OH ilə 2 mol H xlorun arasında olan reaksiya, sulfat turşusunun arasında olan reaksiya, bir də ki HNO3 arasında olan reaksiya. Çünki turşu ilə əsas arasında olan reaksiyalar neytrallaşma reaksiyalarıdır. 1, 2, 3, 5. 2, 3, 5 D bəndi. Y bəndi. 20. Bax, bu suallar həqiqətən çox asan suallardır. Mən çətin fikirləşirdim ki, çətin olar. Bundan çətinini fikirləşirdim, amma çox asan sual var və suallar çox asandır. 30-30 yazmayan uşaqlarda özlərində günah var. 20 qram şəkəri neçə qram suda həll etmək lazımdır ki, 20% məhlul alınsın. 20 qram şəkər bu məhlullara aid məsələdir və omeqanı istəyir ki, omega bərabərdir M maddə, böyle M məhlul, M maddə plus M su, M su, vuraq 100, omega tapılır. M maddəmiz 20 qram şəkər, 20 plus suyumuz X, vuraq 100, bərabərdir 20. 20 plus X bərabərdir 100, X də bərabərdir 80. 80 qram suda həll etmək lazımdır ki, 20% məhlul alınsın. 71 B bəndi.
Bax burada CH3COH. CH3COH sirkə turşusunun kütləsini veribdir. CH3CH sirkə turşusunun etan yaxud da ki sirkə turşusunun kütləsini 60 qram verib. Butan turşusunun istəyir. Butan turşusunun formulu C3H7COH-dır. CH3COH ilə C3H7COH arasında neçə CH2 fərqi var? Birinci onu tapırıq. Yəni 1 ilə 3-ün arasında 2 CH2 var. 2 CH2-nin kütləsini hesablayırıq ki, C2H4, o da 28. 60-ın da üstə 28 gəldik. O deyir 88 və yaxud da ki, butan turşusunun formulunu yazmaqla da biz bunun cavabını yaza bilərdik ki, C3H7COH bərabərdir. Butan turşusunun sadəcə formulunu bilməyiniz lazım idi ki, 72-ci sualını yazasınız. C3H7COH. Bu zaman 4 dənə karbon, 8 dənə oksigen, O2. 12 vuraq 4, üstə gəlsin 8 və plus 32 vuraq 2, 48 plus 8 plus 64, 56 plus 64. Bax, butan turşusunun formulu CH7COH-dır. 12 vuraq 4, üstə gəlsin 8. 32-ni vurmuruq 2-yə, 16-nı 2-yə vuruq. Deyirəm, niyə səhvə yol verirəm? 16 vuraq 2, 56-nın da üstə 32 gələndə 88 edir. Doğru cavab 72-də 88 A-bəndir. Sadə suallar, çox sadə suallar. Əgər siz də gələn il üçün kimyadan hazırlaşırsınızsa, 11-ci sinifə keçən uşaqlar üçün avqust ayının 1-dən başlayır hazırlığımız. Digər 10-cu siniflər üçün isə sentyabr ayından qruplara yazılmağa tələsin. Qruplara yazılmaq üçün 051 579 1743 və yaxud da ki 055 579 1743 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Sonra 73-cü sualda benzolda ümumi atomların sayını A ilə işarə eləyiblər. Asetiləndə ümumi atomların sayını B ilə işarə eləyiblər. A bölək B nisbətini istəyir. Benzolun formulu benzol C6H6, asetilin C2H2. Benzolda ümumi 12 atom var. Asetilində ümumi 4 atom var. Aha, B. A bölək B də bərabərdir. 12-ni 4-ə bölsən 3. Doğru cavab 3. 73 doğru cavab 3 D bəndi. Bax, 74-cü sualda sıxışdırıb çıxarmağa aid çox asan bir sual veriblər. Xlorid turşusu deyir, hansı turşunu sıxışdırıb çıxarda bilər? Hər biriniz bilirsiniz ki, sulfat turşusu xlorid turşusundan əvvəl gəlir deyə sulfat turşusunu xlorid turşusu çıxarda bilməz. Sulfat turşuları çıxır, A və C variantlarını çıxartdıq. Nitrat turşusu da xlorid turşusundan əvvəl gəlir deyə nitratı da çıxartmaz. A, B, C getdi. Natrium OH plus H-xlor arasında olan reaksiya Y variantında natrium OH ilə H-xlor arasında olan reaksiyanı yazaq. Natrium OH plus H-xlor. Bu zaman natrium xlor plus H2O alınır. Amma burada hidrogen qazı veribdir. D74-də Y variantına ona görə çıxdıq. Kalium 2CO3 ilə H-xlor reaksiyaya daxil olan zaman isə kalium xlor, bax, karbonat turşusunu çıxartdı, xlorid turşusu CO2, H2O. Doğru cavab 74-də D bəndir. 75-də etilen molekulunda neçə sigma rabitə var? Etilenin quruluşunu yazırıq ki, C2H4. Etilenin quruluşu C2H4-dür. Hər biriniz bilirsiniz ki, karbohidrogenlərdə ümumi atom sayından
ümumi atom minus 1 bərabərdir sigma. Ümumi atom sayı nə qədərdir? 6 minus 1 bərabərdir 5 və yaxud da ki, açıq quruluşun yazırıq. S 2 qat S H2. Doğru. 1 sigma. Baxın, 1 sigma, 2 sigma, 3 sigma, 4 sigma, karbon arasının biri sigmadır. 5 sigma rabitə, bir dənə də pi rabitəsi var. 75-ci sualda doğru cavab 5 sigma rabitədir. C bəndi. Hansı maddələr qaz halındadır? 76-da hamınız bilirsiniz ki, metalın hidritləri, metal oksidləri adi şəraitdə bərk haldadır. A variantında lityum hidrit, B variantında kalsium hidrit, C variantında mis oksid getdi. Silisium O2 hər kəs bilir ki, qumdur. Qum da bərk halda olduğu üçün karbon qazı və amonyak isə qaz halındadır. D bəndi. 77-ci sualda hidrogen şəkil əsasən hidrogen qazı almaq üçün istifadə olunan X və Y maddələrini müəyyən edin. Baxın, burada hər kəs bilir ki, misdən sonraki metallar, pasiv metallar xlorid turşusunu çıxarda bilməz. Yəni, A variantında yazıbdır ki, ferium plus H-xlor. B variantında kuprum plus H-xlor. C variantında natrium karbonat plus HNO3, natrium 2CO3 plus HNO3. D variantında cibə plus H-xlor. E variantında dəmir oksid plus HNO3. Feriumla H-xlorun reaksiyası zamanı dəmir 2 xlorid, ferium xlor 2 plus H2 alınır. Mis H-xlorla reaksiyaya daxil olmur. Cibə H-xlorla reaksiyaya daxil olmur. Yəni, pasiv metallar hidrogen xloridlə reaksiyaya daxil olmur. B ilə C-ni çıxdıq bərbaşdan. Natrium nitratla, natrium karbonatın nitrat turşusunun reaksiyasından natrium nitrat CO2 H2O alınır. Bu zamanı hidrogen qazı çıxmır ki, yox. Dəmir oksidlə də nitrat turşusu ferium NO3 dəmir oksidlə nitrat turşusu ferium NO3 2 plus H2O alınır. Burada bu zamanda görürsünüz ki, su alınıbdır. Demək ki, hidrogen qazı almaq üçün istifadə olunan A variantıdır. 78-ci sual. Ən sevdiyim suallardan biri və uşaqlarıma dəfələrlə izah eləmişəm. 78-ci sualda X 23 11 1 müsbət. Bilirsiniz ki, X üçün proton sayı, proton, neytron və elektron yazsaq. Proton sayımız əyəkdə yazan ədəddir. 11. Neytron sayımız MR-dən molekul kütləsindən 11-ni çıxıram. Proton sayını çıxıram. 23 minus 11 bərabərdir 12. Neytron sayını A ilə qəbul eləyiblər. A bərabərdir 12. Elektron sayımız bərabərdir. Proton minus elektron bərabər D yük. 11 minus X bərabərdir müsbət 1. X də bərabərdir 10. Yəni elektron da bərabərdir 10-a. Və yaxud da ki, cibində 11 manat pulun var idi. 1 manatını verdin. Nə qədər pulun qaldı? 10 manat. Sonra Y üçün 24 yazıbdır. Neytron sayımız hər ikisində bərabərdir deyə. Bayaq neytronu 12 tapdıqmı? 12 neytronunu yazdıq. X üçün yazandan sonra Y-də proton, neytron, yenə elektron yazacağım. Elektron.
Neytronu 12 tapdıq. 24-dən 12-sini çıxıram. Proton sayımız 12 elədi. Elektron sayımızı bərabər B-yə bərabər göstərir fərqisində. B bərabərdir 10. Aha, bura 12, bura 10. 12 manatdır. D bərabərdir proton minus elektron düsturuna əsasən. 12 minus 10 bərabərdir müsbət 2. Müsbət 2. 78 Y bəndi. Kalsiyumla fosforun reaksiyasından kalsiyum fosfid alınır. İdi, sonu idi olan, o da C bəndi. 1 mol natrium 2SO4-ün tam dissosiasiyasından cəmi neçə mol ion əmələ gələr? Natrium sulfatın dissosiasiyasını yazırıq. Natrium 2SO4 dissosiasiya edən zaman 2 mol natrium müsbət plus SO4 2 mənfi alınır. Yəni 1 molda SO4. Normal duz, normal, qarışıq və 2 qat duzlar bir mərhələli dissosiasiya edir. Deyir ki, cəmi neçə mol atom alınıbdır? 2 natrium 1 SO4 cəmi 3 mol. 80-də cəmi 3 mol C bəndi. 81-ci sualda 0,3 mol karbon qazı və 0,2 mol NH-dən ibarət qaz qarışığında olan molekulların ümumi sayını istəyir. Cəmi 0,3 CO2-dir. 0,2 N2-dir. Cəmi 0,5 mol atom ilə 0,5 mol elədir. 0,5 mol. Moldan molekula çevrilmək üçün 6,2 vuraq 13,23-ə vururuq. 0,5 vuraq 6,2 vuraq 13,23. O da bərabər 3,1 vuraq 13,23. Doğru cavab Y bəndi. Bax, burada şagirdimin biri səhv vurubdur, 5 mol götürübdür. Həmin o şagird, ona görə neçə dəfə danladım ki, diqqətli olardın gərək. Bir sualı nə qədər balını əlindən alıbdır. Özün həll eləyibsən, sadəcə vurmada səhvə yol veribsə. Spirtin formulunu müəyyən edin. SH5OH. Etil spirti. Bilirsiniz ki, burada SH4 etilen, SH2 asetilen, SH6 etan, SH3 COH isə sirkə turşusudur. Dördüncü sualda 2 mol kalium nitratın parçalanması zamanı tam termiki parçalanmasında neçə mol O2 əmələ gələr? Bax, bu sualı bəlkə 84-cü kalium nitratın parçalanmasını yazdım da 2 mol kalium NO3 parçalanan zaman kalium NO2 2 mol kalium NO2 plus O2. Görürsünüz ki, 2 mol kalium nitratdan 1 mol oksigen əmələ gəlir. Doğru cavab 83-də 1. 84-cü sualda CnH2-1 COH formuluna uyğun olan turşuları müəyyən edin. Yəni, doymamış turşuları istəyir. Doymamış turşulara aid hər biriniz bilirsiniz ki, etan turşusunun formulu CH3COH. Bu doymuş turşudur. Stearin turşusu palmitinlə stearin də doymuş turşulara aiddir. Stearin formulu C17H35COH-dır. Palmitin isə C15H31COH-dır. Olein, linolen doymamış turşulara aiddir. Olein, linolen doymamış turşulara aiddir. Bir də ki, akril turşusu da doymamış turşulara aiddir. Akril turşusunda formulu CH2CHCOH-dır. Yəni, vinil radikalı ilə karboksil qrupun birləşməsindən akril turşusu yaranıbdır. Doymamış turşuları istəyir deyə akrillə olein 3-4. Aha, 85. 3-cü sualın izahını yazmaq üçün vərəqi çevirib bu dəqiqəm yazıram. Mislə nitrat turşusu reaksiyaya daxil olan zaman kuprum NO3 2
NO və su alınıb. NO alınıbsa, plus NO, bu duru nitratla gedibdir. Əgər NO2 alınsaydı, qatı nitratla gedərdi. NO alınıbsa duru, plus NO, plus H2O. Bu reaksiyanı yazdıq. Yazandan sonra yazırıq ki, mis oksitləşmə dərəcələrini qoyun üstdən yazaq bir-bir. Misin oksitləşmə dərəcəsi birincidə, misin oksitləşmə dərəcəsi bəsit halda 0-dır. İkincidə müsbət 2-dir. Duzların tərkibində müsbət 2 yazdıq. Nitrat turşusunda azotun oksitləşmə dərəcəsi 5, mənfi 2, plus 2, sonra plus 2-dir. Oksitləşmə dərəcəsini dəyişən elementlər bunlardır. Mis 0-dan mis plus 2-yə gəlibdir. Azot müsbət 5-dən azot plus 2-yə gəlibdir. 2-dən 3, 3-ün 2-yə. Aha. Demək ki, 3-ü kimin qabağına yazırıq? Misin qabağına 3 yazırıq. İkisinin də qarşısına 3 yazdıq. Sonra alınan 2 mol NO-da azotun qabağına 2 yazdıq. Görürsünüz ki, 6 azot burada, 3 vuraq 2, 6, 2 də burada 8 dənə nitrat turşusu varsa 4. İndi oksigen sayını sayırıq. Mislər bərabərdir. Oksigen 24 dənə mis. Bu bir tərəfdə 3 dəfə 2, 6, üstə də 6 dəfə 18, 20, 24. Daha doğrudur hər biri. Sonra burada deyir ki, oksidləşdirici maddənin əmsalını X qəbul edir, suyun da əmsalını Y. Oksidləşdirici maddə qeyd elə. Bir də su. Suyun əmsalı 4-dür. Oksidləşdirici maddə nədir? Reduksiya olunan, üstü azalan. Üstü azalan başlanğıc maddə nitrat turşusu. Demək ki, 8. X bölək Y istəyir deyə 8 bölək 2 bərabərdir 4. 85-ci sualda doğru cavab 4-dür. 86-cı sualda sikloalkan neytron sayını verib nis molekul kütləsini istəyir. Sikloalkanda formul CnH2-dir. Formul CnH2-dir. Neytron sayı neytron 6N, proton isə 8N-dir. 8N-dir. Aha, neytron sayımızı, molekulunda olan neytron sayı 18-dir. 6N bərabərdir 18. N bərabərdir 3. Formulu C3H6-dır. Bunun da nisbi molekul kütləsi 12 vuraq 3 plus 6. 42. 85-ci sualın doğru cavabı 42. Bu sualda çox asan suallardan biridir. 86-cı sualda X plus O2 alınır, XO2. Y plus O2 alınır, Y2O. Z plus O2 alınır, Z2O2. Sonra elementlər yazırıq. Kalsiyum oksigenlə reaksiyaya daxil olan zaman kalsiyum oksid. Natrium oksigenlə reaksiyaya daxil olan zaman natrium 2O2, natrium peroksid. Alüminyum oksigenlə reaksiyaya daxil olan zaman alüminyum 2O3. Sonra lityum oksigenlə reaksiyaya daxil olan zaman lityum oksid, lityum 2O. Kalyumda oksigenlə reaksiyaya daxil olan zaman kalyum superoksid əmələ gəlir, kalyum O2. İndi burada kalsiyum oksid. Görürsünüz ki, natrium 2O2 peroksid yazılan hansındasa peroksid ZT-də peroksid alınan 1, 2, 3 A, B, C, D, Y. Peroksid alınan natriumdan oksigen reaksiyasından peroksid alınır. 3'e B. Sonra oksid alınan lityumdan oksid alınır.
Kalyumdan da superoksid YDB 87'də 1'ə Y, 2'yə D, 3'ə B. 88-ci sualdan başlayırıq izah eləməyə. Bu sualda həqiqətən çox asan sualdır. 88-ci sualı elə müəllimlər var ki, bu sualın izahını səhv deyiblər, cavabını səhv deyiblər. İndi bunu mən izah eləməyə başlayayım. Reaksiya zamanı N2'nin molunun sayının zamandan asılı qrafiki verilibdir. Əvvəlcə yazıbdır ki, 1 mol azot 3 mol hidrogenlə reaksiyaya daxil olan zaman 2 mol amonyak alınıbdır. Aha. Bu zaman 92 kilojol istilik ayrılmışsa, amonyakın əmələ gəlmə istiliyi. Əmələ gəlmə istiliyini 1 mola uyğun yazırıq ki, 2 mol əmələ gələndə da 92 kilojol istilik ayrılırsa 1 mol əmələ gələndə nə qədərdir? Çünki əmələ gəlmə istiliyi 1 mola uyğun gedir. 1 mol əmələ gələndə X bərabərdir 46. X'i tapdıq. Yəni birinci hissənin cavabı 46'dır. İkinci hissədə deyir ki, və qrafikə əsasən ikinci hissədə qrafikə əsasən ayrılan istiliyin miqdarını hesablayın. 1 mol azot reaksiyaya daxil olan zaman 92 kilojol istilik ayrılıb. 3'dən 1'ə azalıbdır. Demək ki, 2 mol azot reaksiyaya daxil olan zaman Y də bərabərdir 184. Yəni ikinci hissənin cavabı 184'dür. Doğru cavab 92 və 184. İndi 89-cu sualın izahına başlayırıq ki, yazaq. Dəmir sulfata turşusunun durusundan reaksiyasını yazırıq. Feryum SO4 plus H2 bu duru ilə qatı ilə reaksiyaya daxil olan zaman dəmir feryum SO4 3 SO2 və su alınır. SO2 və H2 alınır. Baxın, birinci durun hər ikisinin dəmir eşitdir 2 mol veribdir. 1 mol dəmir reaksiyaya daxil olan zaman feryum SO4'ümüz 1 mol alınıbdır. 1 mola 152 qramdır. 2 mola X. X bərabərdir 2 dəfə 2 4, 5 dəfə 2 10, 304. Yəni X'imizin cavabını 304. İndi ikincini əmsallaşdıraq. Yenə oksitləşmə reduksiya 0, müsbət 3, plus 6, plus 4. Dəmir, feryum 0'dan, feryum müsbət 3'ə 2 dəfə gəlir. 2'dir, 6'dır elektron bundandır. S plus 6'dan S plus 4'ə 2. 3'ün 1'ə, tərsinə 1'in 3'ə. Demək ki, dəmirin qarşısına, alınan dəmirin qarşısına 1 yazırıq. SO2'nin qarşısına 2 mol, 3 mol yazırıq. 3S, 3S, 6 mol H2SO4 alınıbdır. 2 mol feryumdur. Gözlüyün görək. 24, 12, üstə 6, 18, 6 mol da H2O yazılır. Bu doğrudur. Elə 2 mol dəmir reaksiyaya daxil olan zaman duzumuz eynidir. Feryum SO4 400 qramdır. Doğru cavab 304 və 400. Bir qaldıq 90-cı sualda. 90-cı sualı da izah eləyim. Birinci qrupun izahları ilə bitiririk. Rəylərdə hər biriniz bunları həll edibsiniz. Yəqin ki, neçə düz yazdığınızı qeyd edin və çətin sualları yenidən deyin ki, lap çətin olsa yenidən izah edin.
A mol propen, B mol divinil. Propenin formulu yazırıq C3H6, divinilin formulu isə C4H6-dır. Ümumi atom sayı, qarışıqda atom sayı, qarışıqda atom 28-dir. C3H6-da 9X, C4H6-da isə 10Y bərabərdir 28. Deyir ki, tam hidrogenləşməsinin cəmi 8 qram H2 lazımdır. 8 qram H2-ni əvvəlcə 2-yə bölürük ki, neçə mol H2-dir? 4 mol. Alkenlərin hidrogenləşməsinə 1 mol lazımdır. Demək ki, X plus 2Y bərabərdir 4. Hər tərəfi 9-a vursaq, 9x plus 18y bərabərdir 36. 9x-lər ixtisar gedir. 2y bərabərdir 8, y bərabərdir 4. Y-i 4-dür. 4 hidrogen atomu lazımdırsa, yox. Burada tənliyi, bu hissəni sildik. Tənliyi nəzərə almırıq. Sonra əgər 18-dən 10-unu çıxıram. Burada 10y yazmışam, 20y-lə nəzərə almışam. 9x plus 18y bərabərdir 36. X-lər ixtisar gedir. 8y bərabərdir 8, y bərabərdir 1. Y-imiz 1 mol olanda 9x plus 10 bərabərdir 28, 9x bərabərdir 18, x də bərabərdir 2 mol. A və B-ni tapın. A mol 2 mol divinil. 2 mol propen, 1 mol da divinil. Doğru cavab 2-1-dir. 90-cı sualda gedir. Yenə deyirəm ki, kimyadan əgər onlayn və canlı dərslərə qoşulmaq üçün gəlin üçün qeydiyyatda 051 579 17 43 və 055 579 17 43 nömrələri ilə əlaqə saxlaya bilərsiniz.